30 ildir müxtəlif ölkələrin pul vahidlərini toplayan Qazaq sakininin evi muzeyi xatırladır. Onun bu müddət ərzində yığdığı əskinazlar, kağız və metal pullar, o cümlədən medal və yubiley pullar görənlərin marağına səbəb olur. Topladığı eksponatların sayını daha da çoxaldaraq nə vaxtsa o rayonda sərgisini də keçirməyi düşünür. Kolleksiyaçının əsas məqsədi yeniyetmə və gənclərə tarixə qovuşan və hazırda da istifadə edilən bu pul vahidlərini tanıtmaqdır. Kolleksiyaçı Rəşad Əhmədov lap kiçik yaşlarından pul yığmağa başlayıb. Orta məktəb illərində yaşıdları əlinə düşən pulu tez xərclədiyi halda Rəşad ona verilən pulu xərcləməyib saxlayıb. Elə bu gün də tarixə qovuşan həmin əskinazları o hobbi olaraq yığır. Onun bu həvəsini görən dostlar, tanışlar da bu işdə ona xeyli kömək edir. Müxtəlif dövlətlərin pul vahidlərini toplayan Qazaq şəhər sakini Rəşad Əhmədovun kolleksiyasında 50-yədək ölkənin 2000-dən çox metal, 500-dən artıq kağız pulu yer alır. Hobbisi barədə danışan kolleksiyaçı bir vaxtlar idmançı olaraq, hazırda isə məşqçi kimi getdiyi xarici ölkələrin yeni və qədim pul vahidlərini əldə etməyə çalışdığını deyir. Rəşadın kolleksiyasındakı qəpikləri yığmaq üçün istifadə etdiyi albomları da ona xaricdə yaşayan dostları alıb göndərib. 39 yaşlı kolleksiyaçının eksponatları içində əsasən 18-ci əsrdən bəri buraxılan qəpiklər, həmçinin çox az rast gəlinən yubiley pulları, gümüş, mis və bürünc sikkələr yer alır. Kolleksiyaçı bəzən bir neçə qəpik əldə etmək üçün 100 manatdan çox pul xərclədiyini deyir. Buna baxmayaraq dəfələrlə istəyən olsa da hələ heç bir eksponatını satmayıb. 25 manatıdır bizimki. Bu pul Çar Rusiyasının puludur. 1909-cu ildə çıxıb. Yani bunun 5 manatıdır, bu 10 manatıdır, bu da Çar Rusiyasının 5 manatıdır. Yani çok böyle az olarsa bunlardan gayri adi kalıbdır bizde pullardan. Sonra bu 2 dolardır. Yani çok adam bunu deyir ki 2 dolar var mı yok mu? Yani 2 dolar var. Yani az olur bu 2 dolar, çok öyle tapılmır. Sonra İran pullarımız var bizim. İran pullarımız var. Rusiyanın keçmiş pullarımızdan var. Sonra Kazakistan'ın pullarından var. Bizim Azərbaycanın 2 dəfə, 3 dəfə pulumuz çıxıbdı müstəqil olandan. 2 dənə qəpik pulumuz çıxıbdı, 3 dənə də manat pullarımız çıxıbdı. Yəni bunu çox adam bilmir ki, bu bizim Azərbaycanın müstəqil olandan bəri bizim pullarımız yani neçə dəfə dəyişir, neçə dəfə dəyişirilir, neçə dəfə qəpik pullarımız var, bunu çox adam bilmir. Mən çox adama sual vermişəm ki, bizim müstəqil olandan bəri bizim pullarımız neçə dəfə dəyişirilibdir? Deyir, 3 dəfə dəyişirilib, deyirəm, neçə dənə qəpik pullarımız var? Deyir ki, 3 dəfə qəpik. Dedim, yox, 2 dəfə qəpik pulumuz çıxıbdır, 3 dəfə də manat pulumuz çıxıbdır. Yani bunu bilməyimiz hamımıza lazımdır. Çox gözəl bir şeydir ki, yani bunu bilərdik. Kolleksiyanda ne kadar biz bak bu dəqiqə pul vahidi var? Yani çoxdur, sayı hesabı yoxdur. Getdikcə də artırıram. Ki vaxt var idi, yani bu hər ay, hər günlər bir yerə gələndə bunu tapıram, verirlər, sağ olsunlar qardaşlar. Yani məni tanıyanlar televiziya vasitəsilə görürlər neçə dəfə. Deyirlər ki, məndə bu pul vahidi var. Sizə bağışlayaq, verirlər, sağ olsunlar. Bunu edirlər. Yani pulla da təklif olunur, mən pulla da alıram o pulu, sağ olsunlar. İndi təklif edirlər, mən də alıram da, indi gücüm çatan qədər alıram.